Bugündən etibarən Bərdə rayonunda bütün məktəblər fəaliyyətə başladı. Yeni dərsinin başlanmasına isə ən çox sevinənlər, birincilər, onların valideynləri və müəllimlərdir. Bugün onların ilk dərs günü, həyata atdıqları addımların ilk günüdür. Bugün siz xoşbəxt uşaqlarsınız. Bugün 2024-2025-ci tədris ilinin ilk günüdür, bilik günüdür. Bugün bütün məktəbə gedən şagirdlərin hamısını bilik günü bayramı münasibəti ilə təbrik edirəm. Və arzu edirəm ki, onlar müstəqil, azad Azərbaycanımızın, bütöv Azərbaycanımızın ən yaxşı layiqli vətəndaşları olsunlar. Qəbidir, hissə çalındır. Zafar, əlimizdə 10 göstərək. Aferin. 5 göstərək. Aferin. Nədir? Əli. Əli, şeir bilirsən, de görüm şeirini. Ən şərəfli peşədir, müəllimlik peşəsi. Bu həyatda müəllim yetişdirən hər kəsi, ilk olaraq yazıram, bizə ana kəlməti, öyrədər olsun məyə ananın həm vətəni. Bu nədir sənin? Nur. Nur, büyük məktəbə səni kim gətdi? Anam. Bax, səhər tezdəndən durdun yuxudan, niyə nədir məktəbə gəlmək? Dişimi fırçaladım, əzümü üzümü yudum, paltarımı yenib məktəbə gəldim. Bu yeni tədris ilində, uşaqların ilk bilik günündə onları bugün münasibəti ilə təbrik edirəm. Onlara ilk əvvəl can sağlığı arzu edirəm və ən birinci də tərbiyəli olmaqlarını istəyirəm. Çünki tərbiyənin üzərində çox şey qurmaq olur. Təhsil də tərbiyənin üzərində qurulur, gələcək inkişaf da tərbiyənin üzərində qurulur. İnşallah ki, ümid edirəm ki, bu balaca birincilərlə çox gözəl işlər görüb təhsilə öz töhfəmizi verərik inşallah. Şeir bilirsən? Hə. Deyənə görüm şeir. Harcəcəsən mənim ilk müəllimim. Əziz adın Can Cüsmətdinlə. Anam vətən kəlməsini ilk dəfə yazdımsan sən tutaraq əlimdə. Ey hörmətli müəllim, hər könüldəyim var, hər kətdə, hər şəhərdə sənin meyvələrin var. Əşdiyin ağaçların gülü çiçəyəs olmaz. Dünyada sənin kimi vali baban tapılmaz. Necə olur, onu da göstərək. Amma necə olur, necə olur, necə olur onda cəmi? 4 oldu, aferin sizə. Necə oxuyacaq? Yaxşı yoxsa əla? Əla. Aferin sizə.